Verilişin baş sponsoru Alman brandi Boş. Salam əziz dostlar, yenə də sizlərə evinizdə hazırlaya biləcəyiniz tez, asan və ləzzətli reseptləri paylaşacağım. Və bu günümün ilk yeməyi sağlı qıdaya üstünlük verənlər üçün adını sağlıq kəsası qoyduğum bir salat. Ardından çox asan kabaçoklu fritada. Əsas yemək olaraq da çox sevdiyim çökərtmə kebabı. Və sonunda günün şirinyatı xaş-xaşlı vanillı bulka. Hər zaman vurğulayıram, yenə də vurğulamaq istəyirəm ki, əgər ki sizin xəmiriniz istədiyiniz qatılaqda olmadısa, yəni duru oldusa, un əlavə edin, qatı oldusa əgər, ya süd, ya su əlavə edə bilərsiniz. Hə, hazırsanız, gəlin yaxın oturun, bulkadan başlayaq. Və dostlar, artıq ərzaqları düzmüşəm önümə. İlk öncə başlayırıq bulkanın xəmirindən. Bunun üçün də mənə 400 qram un lazımdır, 200 mg süd, ya 200 qram süd. Təxmini bir 2 yemək qaşığı, 2-3 yemək qaşığı şəkər tozu qramla götürəcəz əgər 40 qram. 1 ədəd yumurta, təxminən bir 5 qram maya, quru maya. Üzərinə bir paket vanil əlavə eləmişəm və 2 yemək qaşığı bitki yağı. İlk öncə başlayırıq nədən? Əlbəttə ki, mayanı aktivləşdirməkdən. Vanili və quru mayanı əlavə edirəm qabımıza və südü orta temperaturda, yəni bir balaca ilıq südə də əlavə edirəm bura ki, mayan aktivləşsin və şəkər tozunu da əlavə edirəm bura ki, mayanın aktivləşməsinə köməkliyi göstərəcək. Belə bir vilka götürürəm, çatalla bunları qəşəkcənə qarışdırıram biri-birinə. Maya yavaş-yavaş aktivləşənə qədər yumurtanı əlavə edirəm. Bütün duru ərzaqlarımı əlavə edirəm xəmirin içinə. Yağı da əlavə edirəm. Bir çimdik duz əlbəttə ki. Və 400 qram unumuzu, ələkdən keçmiş unumuzu da əlavə edirik xəmirimizə. Və hamısını yavaş-yavaş bizim mikserimizdə qarışdırmağa başlayırıq. Bu arada 400 qram un, mənim ölçülərimdən 4 stəkan un eləyər. Gördüyünüz kimi bir balaca xəmir, yəni tam olmadı, birləşmədi. Onun üçün bir balaca da un əlavə eləyə bilərik qabımıza ki, xəmir toplansın. Hər zaman vurğulayıram, yenə də vurğulamaq istəyirəm ki, əgər ki sizin xəmiriniz istədiyiniz qatılaqda olmadısa, yəni duru oldusa, un əlavə edin, qatı oldusa əgər, ya süd, ya su əlavə eləyə bilərsiniz ki, xəmiriniz toparlansın. ...3,8 litr həcmli boş mam seriya 2 mətbəx kombaynı ilə artıq zəhmət çəkmədən istədiyiniz təamları hazırlaya bilərsiniz. Bu mətbəx robotu hər bir ayrı-ayrılıqda olmaqla çırpma, qarışdırma və yoğurma başlıqlarını özündə birləşdirir. Həmçinin bu kombayn sıçratmanın qarşısını almaqla mətbəxinizin daima tərtəmiz qalmasını təmin edir. Qabiyan maşınında yola bilən aksesuarlar sayəsində isə təmizliyi çox rahatdır. Boş mətbəx kombaynlarını elə indi boşhome.com az saytına keçid edərək və ya rəsmi distributorlarından da əldə edə bilərsiniz. Həyatı boş kimi yaşa. Nə qədər də maşınla, mikserlə xəmiri yoğursaq, yenə də əl xəmirə dəyməlidir ki, əlimizin ləzzəti xəmirə keçsin. Onun üçün də bir balaca da taxtada xəmiri yoğurum ki, istədiyim qatlıqda xəmiri hiss eləyim. Artıq gördüyünüz kimi ələ yapışmayan çox gözəl xəmirimiz alındı. Belə bir qab götürək. Xəmiri qoyaq kənarda bir balaca mayalansın. Əlbəttə ki, üzərini bağlayaraq isti bir yerdə. Xəmirimiz artıq hazırdır. Kənarda burada dursun, mayalansın. Biz də buna qədər sobanı açaq.
alt üst gətirək 180 dərəcəyə konveksiyalı. Soba burada isnənə qədər biz də bulkanın içinə hazırlayaq. Bunun üçün də bir balaca içinə qarışdırdığım şəkər vanilini var və təxminən bir 4-5 yemək qaşığı şəkər tozu var və 4-5 yemək qaşığı da xaş-xaş var burada. Bunları bir-birinə qarışdırıram və bir ədəd yumurtanı qırdım. Sarısını qoyuram ki, biz bulkanın üzərinə sürtəcəyik və ağını əlavə edirəm bu qarışının içinə və gözəl-gözəl bunları qarışdırıram içinə yumurtanın ağını yedirə-yedirə. Bu sadəcə olaraq yumurtanın ağı bir balaca çıtırlıq verəcək, xırt-xırtlıq verəcək bulkanın içinə və təbii ki də sürtməyə daha rahat olacaq şəkər tozu ilə xaş-xaşı bulkanın içinə. Bu cür bir qarışım əldə edirik gördüyünüz kimi. Yenə də təkrarlayayım ki, təxmini bir 4-5 yemək qaşığı şəkər tozu və 4-5 yemək qaşığı xaş-xaş, bir ədəd yumurtanın ağı və bir paket vanilin şəkər bura tam olaraq yetərli olacaq. Qarışımız da artıq hazırdır, kənara qoyaq və bir balaca mayalanmış xəmirimizi artıq alaq önümüzə və yavaş-yavaş açmağa başlayaq. Çox gözəl ətirli xəmir alındı. Qoxusunu hiss edirəm, çünki niyə görə həm yumurta istifadə etdiyim üçün şəkər vanilini istifadə elədim ki, xəmirdən yumurta qoxusu gəlməsin. Çox asan, eyni qaydada da çox rahat xəmirdir və çox da rahat şirinyatdır əslində. Siz də evinizdə hazırlayın, görəcəksiniz ki, doğrudan da nə qədər rahatdır. Yəni, deyəcəksiniz ki, bulka pişirməyə hələ bu qədər rahat olmamışdı. Bu qədər ləzzətli bulkanı tez bir zamanda əlinizin altında olan ingredientləri istifadə eləyərək, cihazları istifadə eləyərək çox rahat bir şəkildə bulka evinizdə bişirə bilərsiniz. Xüsusən də övladlarınızı bu prosesə cəlb eləyə bilərsiniz ki, onlar da evdə darıxmasınlar, onlar üçün də xoş olsun. Artıq xəmirimizi orta qalınlıqda yaydım. Qəşəycəni istədiyim kimi oldu və sıra gəldi çatdı içliyi xəmirin içinə yerləşdirməyə. Eyni qaydada bu cür paylaşdırıram ki, içliyi hər bir tərəfə gözəl şəkildə yayılsın. İçliyi gördüyünüz kimi xəmirə əlavə elədim və bu cür ya qaşıq vasitəsilə, ya şpatula vasitəsilə, şpatil vasitəsilə hər bir yerinə xəmirin gözəl-gözəl yayın. Artıq içliyi hər bir yerə gözəl şəkildə yerləşdirdiyi sıra gəldi çatdı bunu bu cür yavaş-yavaş bükməyə. Bu cür gözəl rulet hazırladığı bulka xəmirindən və sıra gəldi çatdı bunları qəşəycənə yumurtanın sarısı ilə yağlamağa, əlbəttə ki yumurtanın sarısını çəngəl vasitəsi ilə dağılmaq lazımdır. Və bu cür ruletin hər bir tərəfinə qəşəyincənə sürtürük ki, qəşək qızarsın, qəşəng rəng alsın bizim bulkalarımız. Yəni, siz öncədən də yumurtanın sarısını sürtə bilərsiniz mənim kimi və yaxud da daha sonra kəsdikdən sonra sürtə bilərsiniz. Mənim üçün belə daha rahatdır, yəni sürtüb, daha sonra kəsmək, yumurtanın sarısını sürtüb, daha sonra kəsmək daha rahat gəlir. Bu cür hər tərəfinə yetəcək şəkildə yumurtanın sarısını gəzirdik. Və sıra gəldi, çatdı. Belə bir sini yanıma qoyub və bunları kəsib siniyə düzməyə.
Artık bulkalarımız hazırdı, sobamızda isindi. Sıra geldi çatta bu özellikleri sobaya gönderip pişirmeye. Təxminən 20-25 dəqiqəlik alt üst konveksiyada pişiririk. Ve bulkalarımız burada pişənə qədər biz diğer işlerimizi de görək. Fritat hazırlayacağız. Peynirli, kabaçoklu, soğanlı, qəşəng bir fritada. Kabaçok 3 ədəd mənə tam olarak yeterli olacak. Təxminən bir 5 ədəd yumurta götürdüm. Bunları qıraq qabımıza. Beş ədəd yumurtanı qırdıqdan sonra ədviyyatları əlbəttə ki əlavə eləyib və tavanın altını açaq ki, tavamız burada yavaş yavaş isinsin. Bir balaca acılı olmasını istəyirəm, onun üçün qırmızı pul biber də əlavə eləyəcəm. Belə bir çəngəl götürürəm, duzumuzu təxminən bir 3 çimdik əlavə eləyirəm. İstiyot yenə də təxminən bir 3 çimdik əlavə eləyirəm. Biraz toz qırmızı biber. Ve elbette ki dediğim gibi pul biber bir çimdik tam olarak yeterli olacak. Ədviyyatlarımız işimiz bitti. Bunları koyaq kenara. Burada dursun. Ve çörek qırıntısı var burada. 2 dolu yemeği kaşığı. Bunu da əlavə edirəm yumurtanın içine. Ve bunları qəşəycənə bu cür çalxalayırsınız ki bütün ərzaqlar bir-birinə qarışsın. Yumurtamız artık hazırdır. Qoyaq kenara. Və keçək soğanla kabaçokları doğramağına. Soğanları uzun-uzun doğrayacağım. Hər zamanki kimi bilirsiniz ki, soğan sevənəm. Ona görə də soğanın hiss olunmasını sevirəm yeməkdə. Onun üçün uzun-uzun doğrayacağım ki, soğanlar yeməkdə hiss olunsun. Bitki yağını əlavə eləyək tavamıza. Tava burada bitki yağını isinənə qədər, yəni bitki yağını qızdırana qədər qabaçokları da qəşəycənə doğrayaq, yuvarlaq yuvarlaq. Bu şəkildə bir balaca qalın. İki ədəd kabaçoku doğradıq, artık tavamızda qəşəycənə yağın isindi və yağın içində soğanlarımızı bırakırıq. Soğanlarımızı yavaş yavaş qızardırıq ki, bir balaca rəngi dönsün, əlbəttə ki, yüngül sarı kök bura. Heç də pis olmaz. Yüngül var biraz sarı kök vurum. Ki həm soğanların rəngi gözəl olsun, həm də ki yeməyin dadı ləzzətli olsun. Soğanların rəngi dönməyə başladı. Tam olaraq hələ ölməyib, amma rəngi dönməyə başladı. Çünki güralovda qızardıram. Qabaçokları da göndərirəm yanına ki, bir yerdə qızarsınlar, qəşəycənə. Həm qabaçok rəngini dəyişsin, yəni karamelize rəngi olsun, yəni qəhvərəngi alınsın. Həm də əlbəttə ki soğanlar da bütün oradakı artıq buxarlar, yəni artıq su çıxsın içindən və gözəl öz yağına düşsün. Bunlar da qəşəycənə bu şəkildə gür alovda hamısını birlikdə qovururuq. Əslində çox asan, tez bazar. Yəni işdən gəlmişsə və yaxud da bazar günü istəyirsiniz yüngül bir yemək yiyəsiniz. Tərəvəzli bir yemeği yiyəsiniz, içində ət olmasın. Bu yemeği tam olarak sizlikdir. Bitki yağı, qabaçok, soğan. Bir balaca duz əlavə edirəm. Təxmini bir 3 çimdik. Bir balaca qarabiber. Çox gözəl rəng aldı gördüyünüz kimi. Həm qabaçok, həm soğan. Ən sevdiyim rənglərdəndir. Tava elə bil ki, rəsim əsəridir. Baxın, yaşıl, sarı, o bəyazı çox gözəl rənglər çıxır ortaya. Görünüş olaraq da çox gözəl bir görünüşlü yeməkdir.
tuzumuzu, istiyotumuzu vurduk. Bir balaca da pul biber, kabaçokları da vurum ki o güzel acılık tadı buradan da gelsin. Artık istediğim kimi kovrulduğu tavanın altını söndürdüm ve bu güzellikleri tavaya, başka bir tavaya yıkmağın vakti geldi, çattı. Yüngülvari bu tavamızı sadece olarak yağlayacağım. Çok az bitki yağıyla ki hem yapışmasın hem de geçen kızarsın. Böyle bir salfet götürürük ve bu bitki yağını tavanın her bir yerine gezdiririm. Ağla. Bu arada sobanın sesi de geldi. Baka göre bizim bulkalar ne vəziyyətdədir. Of, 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 of. İnanılmaz güzel kızardı. Bakın dostlar, tam olarak istediğim kimi oldu. Bunlar da koyaq kenarda burada. Soyusun. Bulkalar da burada dursun. Mən də bu arada sobanı, artık isti sobanı açıram və yenə də gətirəm 180 dərəcəyə eyni qaydada. Burada pişsin ki, bizim fritatamız da 180 dərəcədə sobada pişəcək. Bir balaca yumurtanı əlavə edirəm tavanın dibinə. Spatula vasitəsilə bunu gözəlcə bu cür yayın. Yani aslında soru işareti yarana bilər ki, frittata nədir? Yani bizim alıştığımız omletin bir balaca fərqli versiyasıdır. Yani kükü hazırladığımız kimi düşünün. Ama bir balaca fərqlidir. Bu şekilde kabaçokları düzdük. Hamısını çalışıram eyni qaydada paylaşdırım ki, geri kalan kabaçokları da əlavə edirəm yumurtanın içinə. Birinci qatımız hazır, sıra gəldi çatdı pendiri bunun arasına bol-bol düzmək. Çedar pendiri istifadə edirəm, dilimlənmiş çedar pendiridir. Siz ama istədiyiniz zövqünüzə uyğun olan hər hansı bir pendiri istifadə edə bilərsiniz. Mən bilirsiniz ki, çedar pendirini xoşlayıram, onun üçün yeməklərdə xüsusən də istifadə eləməyi sevirəm. Yəni siz ama parmezanda istifadə edə bilərsiniz, edam istifadə edə bilərsiniz, qauda istifadə edirəm, bu tam olaraq zövq məsələsidir. Kabaçokları yumurtanın içinde karıştırın ve ikinci katımızı kabımıza yerleştirelim. Aslında yumurtalı kabaçoklu bir pendirli bir pirog alındırırıq. Uşaqların da inanırım çok beğeneceği bir yemeği olacak bu, çünkü bir növü pizzanı hatırlatacak. Fərqli-fərqli ərzaqlardan da bu arada hazırlayabilirsiniz. İstəsəz badımcanını hazırlayabilirsiniz. Biberli, pomidorlu da hazırlayabilirsiniz. Bu sadece olarak sizin için bir fikir oldu. Artık fritatamız gördüğünüz gibi hazırdı. Sıra geldi çatdı bu gözelliği de sobaya gönderip bir diğer yemeğimizi başlamağa. Bunu da göndereceğim. Zaman koyarım təxminən 15-20 dəqiqə. Daha sonra bakacağız. Eğer hazırdırsa çıxardacağız. 15 dakika düşünürüm ki tam olarak yeterli olacak. Frittata da pişene kadar biz neyini elbette ki üçüncü yemeğimizi hazırlayalım. Bu da çökertmek kebabıdır. Çökertmek kebabı için lazımdır ilk önce sos, tomat sosu. Bunun için de bu cür bir soğan götürdüm. Soğana da bir balaca yarım adet tam olarak yeterli olacak ve bir adet sarımsak yeterli olacak. Biraz doğrayaq bunu uzun uzun, ince. Soğanlarımızı doğradık, sıra geldi çattı. Kazanımızın altını açmağa. Burada ocağda isinsin, bir balaca bitki yağı, yani zeytun yağı ya ayçiçek yağı da istifadə edə bilərsiniz. Günə baxan yağı da istifadə edə bilərsiniz. Burada yavaş yavaş tavamız isinsin. Bu arada sual yarana bilər sizdə ki, çökertmə kebabı nədir? Necə hazırlanır? Əlbəttə ki, çökertmə kebabı Türkiyəyə aid olan bir yeməkdir. Xüsusən də Ege bölgəsində və bəzən hətta Bodrum kebabı belə adlandırırlar. Bu bölgelerde çok tanınan, bilinen yemeklerden biridir. İmza yemeklerden biridir. Bu bölgenin imza yemeği diyebilirim. Çünkü
Bilirəm ki, bizim izləyicilərimizin çoxu, hətta fərqli-fərqli ölkələrdə yaşayan belə azərbaycanlılarımız sıx-sıx Bodrum'a gəlib və orada tatil eləyən Antalya'yı, Alanya'nı, İstanbul'u və Bodrum'u əlbəttə ki tanıyırlar. Və mütləq bu tərəflə gəldiyinizdə bu yeməyin dadına baxın, ən sevdiyim yeməklərdən biridir, can ətindən hazırlanır. Çox gözəl tomat soslu, sarımsağlı qatıqla hazırlanır. Tam olaraq, belə deyim də, hər mövsümə uyğun yeməkdir. Və uşaqların da çox sevəcəyi, çox da rəhbət görən bir yeməkdir. Çünki həqiqətən həm çox ləzzətli yeməkdir, həm də ki, bilirsiniz ki, quru yeməkləri xüsusən də çox sevirik biz. Ətli yeməkləri də xüsusən çox sevir. Onun üçün azərbaycanlılar da çox bəyənəcəyi yeməklərdən biridir, deyə bilərəm. Sarımsaqla soğanlarımızı qəşəngcənə qovururuq. Əslində, tomat sosu fərqli şəkillərdə hazırlaya bilərsiniz. Mən xüsusən də istədim ki, soğan və sarımsaq içində hiss olunsun və soğanı da xüsusən də iri-iri doğradım ki, pomidor sosunun içində gözəl gözüksün və gözəl dad versin. Həm də dənə-dənə dursun. Soğanlarımızı qızarda-qızarda bir balaca duz əlavə edirəm, təxminən 1 çimdik və şəkər əlavə edəcəm. O da təxminən bir yarım yemək qaşığı kifayət eləyəcək ki, sosa xüsusi bir ləzzət dad qatacaq. Ümumiyyətlə, tomat sosu, pomidor şorbası hazırladığınız zaman bir balıcı şəkər əlavə eləsəz, heç də pis olmaz. Bambaşqa bir ləzzət qatacaq sizin həm supunuza, həm də şorbanıza, həm sosunuza. Soğanlarımızı qəşən-qəşən qızardırıq, ta ki ölənə qədər bir balıcı tavada biraz bir çimdik pul biber ki acılığı da olsun bizim sosumuzda. Və burada istəsəz bu cür pomidor sosunu istifadə edə bilərsiniz. Yəni pomidor əzməsini istifadə edə bilərsiniz ya tomat əzməsindən istifadə edə bilərsiniz. Xüsusən də bilirsiniz ki, mən pomidor doğranmış pomidor istifadə etməyi sevirəm. Bu sosa bambaşqa bir ləzzət dad qatacaq. Sizə də tövsiyə edirəm ki, konservlaşdırılmış pomidor olsa daha da ləzzətli olacaq. Bunu da əlavə edirəm. Yavaş-yavaş qabın içinə. Ocağın altını bir balaca azaldıram ki, pomidor sosumuz burada sıçramasın heç bir yerə. Əlbəttə ki, bir balaca da duz vuraq. Və bir balaca kəkiyotu. Ümumiyyətlə, kəkiyotunu, origana kəkiyotu olsun. Tomat sosların içində çox sevəcəyim ərzaqlardan, ədviyyatlardan biridir. Onun üçün siz də əgər sevirsinizsə mənim qədər kəkiyotunu və yaxud da origanayı, siz də evinizdə bişirdiyiniz zaman mütləq bir çimdik, iki çimdik olsa belə qarışdırın. Çox gözəl bir ləzzət qatacaq. Yavaş-yavaş qaynara düşsün ki, ondan sonra biz qapağını bağlayacaq ki, çəkdirə-çəkdirə çox gözəl bir sos alındıraq. Görürsünüz, içində soğanlar hiss olunur, sarımsaqlar da yəni gözükəcək hiss olunacaq. Ta yağına düşdükdən sonra daha da çox üzə çıxacaq və çox ləzzətli, gözəl bir pomidor sosu alınacaq. Hələlik qapağı qoyaq, içinə bağlayaq buradakı yavaş-yavaş qaynara düşsün deyə. Bu arada çökərtmə kebabını pişirməyə davam edəyək. Belə bir kartof lazımdır və əlbəttə ki, soyuq su. Soyuq su mütləqdir. Bu kartofları incə-incə doğrayırıq, dostlar. İstəsəz, əgər soyacağınız varsa, o doğrama soyacağı var ki, incə-incə doğrayır kartofları, o cür deyilə bilərsiniz və yaxud da mənim kimi bıçaqla ilk öncə incə doğrayıb, daha sonra bu cür çox incə doğrayaraq kartofları suya qoya bilərsiniz. Bu incəlikdə gördüyünüz kimi kartofları doğrayırsınız və yenə də soyuq suya bıraxırıq ki, kartoflar həm sərtləşsin, həm də ki, öz nişastasını bıraxsın ki, pişirdiyimiz zaman xırt-xırtlı olsun. Yəni, bu vacib məqamlardan biridir ki, bunu qaçırmayın, çalışın. Bu arada sobanın səsi artıq gəldi, baxaq görə bizim fritatamız nə vəziyyətdədir. Bəli, fritatada gördüyünüz kimi artıq bişdi, çox gözəl görsənir. Mən bunu qoyuram sobanın içinə, sobanın ağzını bir balaca açıq bıraxıram ki, burada bir balaca ilıq qalsın və sobanı bağlayıram, söndürürəm.
İşimizi devam eləyək ta ki fritata orada da ilıq qalsın, pendiri qəşəcənə yumuşaq olsun. Bir ədəd kartofdan gördüyünüz kimi bir kasa kartof yani ortaya çıxdı. Yani bu təxminən bir 3-4 nəfərə tam olaraq yetərli olacaq. Yani qızartsaq əgər bu kartofu çökərtmə kebabı üçün 3-4 nəfəri yetərli olacaq qədər kartofumuz var burada. Dediyim kimi soyuq suda kartoflarımızı tutaq. Buradan çıxan suyu bir kərə, yani bir dəfə süzürəm ki, bütün nişastanı buradan çıxardım. Və yenə də soyuq su əlavə edirəm ki, kartofu qızartdığım zaman çıtır-çıtır olsun. Kartofum artıq hazırdır, doğradım, kənarda qoyum. Burada gözləsin öz növbəsini, daha sonra qızardacağım. Və sıra gəldi çatdı bu cür gözəl can ətinə. Bu can ətinin orta hissəsini ayırıram, yəni bu şəkildə ki, orta hissəsini bilirsiniz ki, bugün çox gözəl, sağlıqlı, bol hazırlayacaq. Yəni sağlıqlı, bol dediyin, sağlıqlı kasa. Kim sağlıqlı qıdaya üstünlük verirsə və xüsusən də tez-tez mənə yazırsınız, deyirsiniz ki, həm şəkər xəstələri üçün bir şeylər hazırlayın, həm də ki, pəhrizdə olan insanlar üçün bir şeylər hazırlayın. Bugün tam olaraq bugündür. Yəni sizin üçün bir fikir verəcəm əslində. Siz də daha sonra bu fikri fərqli-fərqli yerlərə yönləndirə bilərsiniz. Yəni fərqli-fərqli yeməklər hazırlaya bilərsiniz bu şəkildə. Pəhriz üçün özünüzə bir, belə deyim də, cədvəl düzəldə bilərsiniz. Hansı ki, o cədvələ görə hər gün o sağlıq kasanı dəyişdirə bilərsiniz. Bu cür çökərtmə kebabı üçün əslində uzun-uzun doğranılır. Amma mən xoşlayıram ətlər bir balaca kub olsun və kub doğrayıram. Çökərtmə kebabın ətini, amma əslində uzun-uzun doğranılır və uzun-uzun qızardılır. Amma kub mənim üçün daha həm ləzzətli gəlir, həm də ki, yemək üçün daha rahat olur. Və bişməsi də istədiyim kimi bir balaca sulu saxlayacağım, içi bir balaca can ətini. Bilirsiniz ki, can ətini qurutduğunuz zaman heç bir şey bənzəmir, xüsusən də bişirdiyiniz zaman bir balaca ət sulu qalmalıdır. Belə bir qab götürdüm. Çox yüngül zeytinyağı qabımıza əlavə eləyirəm. Çox yüngül. Duz yenə də çox az. Bu arada sousumuz da bişir, çox gözəl. Ətimizi doğradıq. Bu aradan da sağlıqlı kasanın ətini də hazırlayaq ki, burada yüngül vari. Marinad olsun ki, biz onu qızartdığımız zaman ləzzətli olsun. Bir balaca qarabiber və daha sonra yüngülvari qarabiber də dəyirmandan keçirəcəyik bunun üzərindən. Bu ətlər hələ ki burada dursun, bir balaca özünü bıraxsın, tutsun. Biz də buna qədər hazırladığımız əti qızartmağa başlayaq və kartofun yağını artıq hazırlamağında vaxtı gəldi, çatdı. Bunun üçün belə bir qazan götürürəm, altın gür olaraq açıram və 2 barmaq, 3 barmaq qədər bitki yağı qazanımıza əlavə edirəm ki, kartoflar burada bol yağda qızaracaq. Kartoflarımız üçün artıq qazanımız isinir. Buna çox az yağ vuracağım bu cür tavaya. Demək olar ki, bir çay qaşığı yağ tam olaraq yetərli olacaq. Belə bir dəsmal götürürük dostlar. Kartofumuzu süzürük və çox gözəl quruduruq ki, tavaya bıraxdığımız zaman, yəni qazana gür yağı bıraxdığımız zaman heç bir yerə sıçramasın. Bunu da dəfələrlə qeyd eləmişəm, yenə də üzərinə basa-basa deyim ki, özünüzü zədələməyin. Sulu-sulu kartofları və yaxud da başqa tərəvəzləri qızartmayın. Artıq tavamız da burada yavaş-yavaş isinir. Ətimizi, çökərtmə kebabın ətini yavaşdan tavaya bıraxaq. Yenə də qeyd eləmək istəyirəm ki, can əti, xüsusən də bu yeməkdə istifadə olunan ətlərdəndir, çünki çox yumuşaq ətdir. Birbaşa tavada qızardacağıq. Hər bir tərəfdən möhürlənəndən sonra ət, çünki ətlər onsuz da özləri də balaca tikələrdir. Onun üçün yəni qızaran kimi dərhal ətləri götürəcəyik. Artıq tavamız da yavaş-yavaş qızır, yağına olan tavamız, amma hələ tam olaraq hazır deyil. Onun üçün biz əti qızartmağa davam eləyək.
Bir ucudan butik ətləri qızardana qədər bir yer açım və bu öncədən hazırladığım ətləri də yanına düzəyim. Amma öncədən duzumuzu, istiotumuzu, vurmadığımız duzumuzu, istiotumuzu bu ətə də əlavə eləyək. Qarabiber də mütləq. Yəni bu cür bir ızqara tavalar deyirlər buna. Yəni görürsünüz ki, izləri var. Yəni bu cür tava istifadə edərsiniz daha ləzzətli, yaxşı olar. Çünki bu tava xüsusən də yəni gördüyünüz kimi sadəcə olaraq bir çay qaşığı yağ əlavə elədin və tavada belə deyim də manqal məqsədi olaraq düşünün. Yəni manqalda qızartdığım kimi. Görürsünüz, burada da qram yağ istifadə etmədən birbaşa ətləri göndərirəm tavanın üzərinə. Yəni əgər fikirləşirsinizsə bu cür quru olacaq, bilin ki, istəyirəm ki, biləsiniz ki, can əti ümumiyyətlə özü sulu ətdir və çox yumuşaq ətdir. Yəni toyuq döşü kimi bir şeydir. Yəni bu cür qızartsanız inanın mənə ki, otaq temperaturunda olmalıdır sizin ətiniz. Yəni soyuducudan alıb dərhal qızartsanız o zaman quru olacaq. Amma əgər ki siz öncədən əti çıxartsanız bir balaca otaq temperaturunda qalsa, daha sonra qızartsanız o zaman sizin ətiniz yumuşacıq olacaq. Yəni buna xüsusən də diqqət eləyin. Artıq ətlər yavaş-yavaş gördüyünüz kimi qızarmağa başladı. Xüsusən də möhürlənir. Yəni qram ətin suyu gördüyünüz kimi bura çıxmır. Yoxlayaq baxaq görək qazanımız hazırdımı? Görürsünüz ki, burada da artıq boşluqlar çıxmağa başladı. O da o deməkdir ki, bizim qazanımız da hazırdır. Və kartofları yavaş-yavaş qazana buraxmağında vaxtı gəldi, çatdı. Yüngülvari gördüyünüz kimi yerləşəcək qədər atdım kartofu. Tam olaraq kartofları atmadım. Çünki yavaş-yavaş istəyirəm həm kartoflar içində qəşən qızarsın, çıtır-çıtır olsun, dənə-dənə qalsın. Oh, ətlər də çox gözəl qızarır. Artıq ətlər də demək olar ki, hazırdır. Dediyim kimi, sadəcə olaraq möhürləndi. Hər tərəfdən çox gözəl. Görürsünüz, həcmdə necə azalıb. Hər daim vurğulayıram ki, tərəvəzlər yağa, tavaya, istiyə düşdüyü zaman dərhal öz həcmini azaldır. Yəni, burada da gördüyüsün, kartof da həmçinin yağa düşdükdən sonra həcmdə azalmağa başladı. Yəni, gür alovda bişirməyə davam edirik, ta ki, xırt-xırt olmayana qədər. Siz də hər halda görə bilirsiniz ki, kartoflar necə dənə-dənə qaldı. Yenə də sizə az öncə paylaşdığım sirdən dolayı ki, əgər ki siz də evinizdə bu cür dənə-dənə kartoflar bir-birinə yapışmasın deyə yağda qızartmaq istəyirsinizsə, görürsünüz, yəni soyuq su və bir dəfə soyuq suda nişastanı, yəni kartofdan çıxan nişastanı yumağınız kifayət edəcək ki, sizin kartofunuz bu cür dənə-dənə içində qalsın, qızarsın. Artıq bir qismi qızardı, onları alırıq, yağını süzdürürük. Eyni qaynar yağa digər kartoflarımızı da göndərə bilərik. Artıq sosumuz hazır elədi, ətimiz də hazırdır. Kartofumuz da yavaş-yavaş burada qızarır. İkinci hissə kartofumuz, yəni ikinci yarı kartofumuz qızarana qədər mən qatıq götürüm. Bu yeməyin olmazsa olmazlarından biri də qatıqdır ki, sarımsaqlı qatıq olacaq. Bunun üçün də belə bir çəngəl götürüm yenə və bu qatıqı qəşəkcənə qarışdıraq ki, bir diş sarımsaq tam olaraq yetərli olacaq deyə düşünürəm. Çırpıcı tellə də eləyə bilərsiniz bunu əslində, çəngəllə də qarışdıra bilərsiniz. Sadəcə olaraq qatığımızı gözəl-gözəl qarışdırırıq ki, sos halına gəlsin. Və sürtgəçdən bir ədəd sarımsaq geçiririk. Çox ləzzətli yeməkdir əslində. Siz də evinizdə hazırlayın. İnanın mənə ki, çox bəyənəcəksiniz. Həm özünüz çox bəyənəcəksiniz, həm ev əhliniz çox bəyənəcək bu yeməyi. Buna əminliklə deyə bilərəm. Sarımsağı da qəşən qarışdırdım. Yəni, bundan doğrudan da gözəl nə ola bilər? Can əti, kartof, pomidor sosu, sarımsağlı qatıq. Bəh. Həqiqətən, hər bir ərzaq özü özlüyündə inanılmaz ləzzətlidir.
Kartof kızarana kadar ben tam bir kahve arası vereyim. Bunun için de tek dokunuşla kahvem hazır olacak. Cappuccino, espresso, latte ve diğer kahve içecekleri Boş Vero Barista tam avtomatik kahve maşınıyla tek bir dokunuşla hazır olur. Boş Vero Barista kahve maşını aroma double shot üyüdülme ve demleme sistemiyle daha az acı ekstra güçlü kahve, sensor flow sistemiyle ise mükemmel demleme temperaturu ve tam ətir təmin edir. Eləcə də suyun codluğunu azaldaraq qoxu ve dada təsir edən maddeleri filtre edir. Fincanınızın istediğiniz kadar dolması fərdi olarak tənzimlənir. Rahatlığınız için ise avtomatik temizleme ve kireç temizleme programı mövcuddur. Boş kahve maşınlarını elə indi boşhome.com ad saytını keçid ederek veya resmi distribütorlardan da elde edebilirsiniz. Hayatı boş kimi yaşa. Kökərtmə kebabı. Demək olar ki, hazırdır. Bütün ingredientleri yanıma düzdüm. Sadəcə olaraq qaldı bunun qabını düzmək. Bu hazır olana qədər sağlıqlı kasamızı da hazırlayaq. Ətimiz artıq bişdi. Belə bir qırmızı kələm götürürəm. Yarım baş tam olaraq yetərli olacaq. Və bu cür xırda-xırda bu kələmi doğrayıram. Çalışam incə doğrayım ki, nazik olsun. Kələmi doğradıqdan sonra bu cür çalışın, ayırın kələmi ki bir-birindən ayrılsın. Qalın parçaları özünüz də yiyə bilərsiniz. Belə bir qab götürürəm. Bu kələmi yerləşdirim qaba, bir balaca duz və limon suyu üzərinə sıxın ki kələm ləzzətlənsin. Bir balaca qarabiber də olar əslində. Duz çox deyil, yüngül var ki kələm öz suyunu da bıraxsın. Bilirsiniz ki ərzaqa. Duz vuran kimi dərhal öz suyunu bıraxmağa başlayır. Bu cür əlinizlə ovxalayın ilk öncə. Daha sonra yarım ədəd limon. Tam olaraq kələmə sıxırsınız ki biz bolumuzu bitirənə qədər kələmimiz burada ləzzətlənsin. Kartof qızartmasını unutmayaq. Ara sıra bu cür qarışdıraq ki hər tərəfdən eyni qaydada bişsin. Bu arada belə bir tava lazımdır mənə. İçinə su doldurub bir ədəd yumurta bişirəcəm. Bu arada sizə bir bilgi daha verim. Əgər ki istəyirsiniz ki yumurtanın qabı rahat soyulsun, bir dilim limon içinə atın və görəcəksiniz nə qədər rahat yumurtanın qabığı özündən ayrılır. Yumurta 2 ədəd hər ehtimala qarşı ataq bişsin. Yenə də qeyd edeyim ki, əgər ki istəyirsiniz ki yumurta öz qabığından rahat ayrılsın, bir dilim limon atın içinə, onunla birlikdə bişsin və görəcəksiniz ki yumurta öz qabığından necə rahat ayrılır. Kartofları ara sıra qarışdıraq ki hər tərəfdən qəşəkcənə qızarsın. Artıq kələmimiz hazırdır. Burada kök də var, kökü də əlavə edeyim bizim salata. Sarımsaq keçirdiyim yerdən keçirdirəm kökü də, çünki sarımsaq da çox faydalıdır. Bir balaca sarımsağın qoxusu da olsa, heç də pis olmaz. Dostlar, artıq salatımız da hazır, şirinyatımız da hazır, fritatamız da hazır. Sadəcə olaraq çökərtmə kebabını da qabımıza qoyaq və süfrəmizi düzək.
Ve dostlar, artık geldik bugünkü verilişimizin de sonuna ve tabii ki önümde düzülen, lezzetli görsenen yemeklerin dadımına ve ilk bismillah deyip başlayıram sağlık kasasından. Bu cür gördüğümüz çok lezzetli sağlık kasası hazırladık. Kimse eğer bize yenicə qoşulduysa onlar için de demek istedim ki, bunu, yani bu kasanı aslında özünüze göre, zövqünüzə göre değiştirebilirsiniz. Fərqli-fərqli ingredientlere, öz pəhrizinizə göre, öz gündəlik rasyonunuza göre hansı yeməkləri, hansı ərzaqları sevirsinizsə, onlara məsələn dəyişdirə bilərsiniz. Mən gördüyünüz kimi kök, kələm, pomidor, reyhan, yəni yaşlı reyhan, keşnişdən, yəni su yaşıllığından da istifadə elədim. Ananas, limon, nar, bir balaca limon suyu, duz və yenə də ən son yumurta bişirdim üzərinə əlavə elədim. Can əti təbii ki, bir balaca da zeytun yağı üzərinə gəzdirərək ya nar şarab, ya balsamik sirkəsi zövqünüzə görə bu cür bir qab əslində tam olaraq gündəlik rasionunuza yetərlidir deyə düşünürəm mən. Çünki içində həm protein var, həm vitamin boldur. Yəni hər bir şey bu qabın içində mövcuddur. Bismillah deyə başlayaq. Dostlar, həqiqətən bütün ərzaqlar bir-birinə çox uyuşur. Çox yaraşır. Əti də tam qurutmadım. Bir balaca sulu saxladım ki, qurumasın, ləzzətli olsun. Həqiqətən də bu salatdan sonra yenə də çox rahat, asan və ləzzətli bir frittata tam yerinə düşər. Qaba çoxlu, soğanlı, pendirli, çedar pendirli xüsusən. Yanına sarımsağlı qatıq da eləyə bilərsiniz. Hər hansı bir tomat sosu da eləyə bilərsiniz. İnanın mənə ki, çox yaraşacaq. Hansı bir deyənlər ki, pərhizdə olanları düşünmürəm, tam sizdəydim. Peyniri sadəcə olaraq yığışdırın. Mənim ki, məsələn, çörək qırıntısı qoymayın. Bu cür yeməyi də gündəlik hazırlasaz, yumurtalı, amlet olaraq düşünün. Yəni, amma hazırlama qaydasını bu şəkildə eləsəz, arasında beyaz peynir də istifadə edə bilərsiniz əslində, çox da ləzzətli olacaq. Frittata da çox ləzzətli idi. Baxaq görək, çökərtmə kebabımız necə oldu? Of, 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 sarımsağlı qatığı, əti, kartofu. İnanıram ki, çox da ləzzətlidir. Kartofun necə bişirməsi lazım olduğunu da mən sizə göstərdim. Bismillah deyə baxaq görək necədir. Bizim bildiyimiz kebab əlbəttə ki, gözün üstündə qızarar. Amma ki, ocaqda da hazırlanan kebab, yəni çökərtmə kebabı, bir o qədər də ləzzətlidir. Və dostlar, sıra gəldi, çatdı günün bombasına. Xaş-xaşlı, şəkərli, vanilli, gözəl bir bulkaya. Qızarması da tam olaraq istədiyim kimi oldu. Yəni, götürürsünüz ki, qıpqırmızıdır. İnanıram ki, içindəki xırt-xırtlığı da, dadı da tam olaraq istədiyim kimi oldu. Qəhvə də tam yerinə düşdü. Baxaq görə necədir. Şirini də bir o qədər çox deyil. Yəni istədiyim kimidir, tam olaraq belə deyim də, o orta şirinliyi yakaladım deyə bilərəm gəlmişkən. Yəni tam olaraq onu tutdum. Sizləri daha çox tutmayım dostlar. Bu reseptləri yenə də sizlər üçün sevə-sevə bugün mən Ramin Nureyev hazırladım. Ənənəvi olaraq bu və öncəki verilişlər və reseptləri qaçıranlar YouTube kanalımdan mürtəq təkrarını izləyin. Videoları kanalımda ilk siz görüb faydalanmaq istəyirsinizsə, kanalıma abunə olmağı da unutmayın. Yeməklərlə bağlı suallarınız olsa, mənə Instagram və YouTube-dan yazıb suallarınızı verə bilərsiniz. Bilin ki, sizdən gələn yazıları əlimdən gəlincə oxuyuram və cavablandırıram. Hər birinizə içdən təşəkkürümü bildirəm. Gələn həftəyə dək sağollaşıram. Uca Allah sizləri qorusun. Ruzu, bərəkətiniz bol olsun. Verilişin baş sponsoru Alman brendi Bosch.